Bir kişi yaşarmış, yoksulmuş yaman, yoksulluk elinden edermiş aman. Oğlunun olarken 1-2 yaşı dünyadan gitmişti hayat yoldaşı. Xeyli çətinliklə oğul böyütdü, əzaba qatlaşdı, beli büküldü. Oğlu yetkin hala yetişen zaman, kişi arzusuna yetişti güman. Oğlu nişanladı güzel bir kıza, oğlu nişanladı güzel bir kıza. Kulaklar etti ki gelmesin güzel. Oğluna toy edip gelin getirdi, atalık borcunu yerine getirdi. O günden sevinci aşıp taşırdı, o günden sevinci aşıp taşırdı, elə bir yeniden cavanlaşırdı. Xeyli vaxt keçərək gelin gelenden, kişi qocalaraq lap düşdü elden. Artık koca düştü pis vəziyyətə, gelin tablaşmadı bu vəziyyətə, bu vəziyyətə. Axır ki zatını verdi bir üzə, bir gündə ərilə gəldi yüz üzə. Dedi bil ki bu evdə atam məni bezikdirib, özü də yaman, özü də yaman. Sen onu bu evden uzak atmasan, daha bir de beni görmeyeceksen, daha bir de beni görmeyeceksen. Oğlan gelinler işitecek bu sözleri, titredi elleri, əsti dizleri. Dedi bir fikirləş dedikleriniz, saxla yüreğinde bildiklerini. Məni boya başa çatdırıb atam, məni boya başa çatdırıb atam, ona görə miydi mən onu atam? Onun zəhmətini yitirsəm əgər, onun zəhmətini yitirsəm əgər, qismətim olmazmı qəm qüssə kədər, qəm qüssə kədər. Gəlin hikmətlərlə yüzü yağı gülüdü, çətinlik çəkmədən verdi hökmünü. Dedi yaxşı yaxşı fikirləş oğlan, dedi yaxşı yaxşı fikirləş oğlan. Bu evdən mən qalım ya da ki atan. Oğlan pis bəlaya olmuşdu qılçalan. Çok fikre giderek qalaraqla açar, koca yatağına o yüzün tuttu, ata zəhmətini tez unutturdu, tez unutturdu. Gelip durdu atasının yanında, koca uzanmıştı öz yatağında. Oğlan əhvalatı danıştı ona, yazık inana bilmədi oğluna, oğluna. Bu sözləri deyir ciyər parəsi, susmaqdan savayı yoxmuş çarəsi. Həyətdə var imiş köhnə bir səbət, taleyinə yazılıbmışdı onun əlbət, onun əlbət. Oğlu atasını səbətə saldı, sonra da qaldırıb çiynine yaldı. Onlar üz qoydular meşəyə tərəf, yamyaşıl göründü meşə hər tərəf. Meşə kənarında varmış bir dərə, gəlib çatdılar ata oğul həməyyə. Səbətdən qocanı o yerə qoydu, səbətdən qocanı o yerə qoydu. Çox oğullar var ki ay dostlar, belə nankördür. Ey canım. Oğlan geri dönüp qayıdan zaman, oğlan geri dönüp qayıdan zaman, atası söyledi balam bir dayan, bir dayan. Sənə deyiləsi sözüm var oğlum, ey mənim qanadım, ey mənim qolum, ey mənim
mənim qolum. Məni gətirdiyin bu səbətçi var, məni gətirdiyin bu səbətçi var. Bir gün gələr sənin də lazımın olar, bir vaxt sənin də oğlun olacaq, ona da bu səbət lazım olacaq. Çünki bu səbətlə bir vaxtlar mən də günah işlətmişəm öz gəlliyimdə. Uymuşam yalan sözə, uymuşam fitnəyə, atamı mən də atmışam bax burada dərəyə. Bu sözdən elə bil ayıldı oğlan, bu sözdən elə bil ayıldı oğlan, tutduğu vərdişdən oldu peşman. Atasını götürdü evə qayıtdı, atasını götürdü evə qayıtdı, sevgi məhəbbəti qəlbindən atdı. Atadır, anadır bizlərə fəna, onlara ağ olma günahdır günah. Onların qədrini bilməliyik biz, atadır, anadır hər şeydən əziz. Əzizim oğul gərək, oğul gərək. Əzizim oğul gərək, oğul gərək. Süfrədən oğul gərək, oğul gərək. Atanın qədrini, atanın qədrini bilsin hər oğul gərək. Ay can, ay can.